sentyabrın 27-sindən Ermənistanın ölkəmizə qarşı başladığı təcavüzündən bu günə qədər Azərbaycanın səhiyyə sistemi çox gərgin bir şəraitdə, yəni iki bir cəbhədə fəaliyyət göstərmişdir. Bu hər bir vətəndaş olaraq hər birimiz də demək olar ki, bir iki cəbhədə fəaliyyət göstərmişik. Bu cəbhələrdən biri də gözə görünməz koronavirus cəbhəsi idi ki, bu gün də Azərbaycanda, yəni ölkəmizdə istər hərbi, istər mülki xarakterli tibbi müəssisələrdə 919-dan artıq əsgər və zabitlərimizin müalicəsi davam etdirilir. Yəni onları da qorumaq, onlara da lazımi tibbi qayğı və dəstəyin göstərilməsi hər birimiz üçün, belə deyək, müqəddəs bir vəzifələrdən biridir. Ona görə də bu kimi halları və xüsusiyyətləri nəzərə alaraq qərara alınmışdır ki, ölkə üzrə xüsusi karantin rejimi 2021-ci il 31 yanvara qədər uzadılsın.